Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bu gecə pilotsuz uçuş aparatları vasitəsilə Kremlin prezident iqamətgahına hücum cəhdi olub. Baku Vez xəbər verir ki, bu barədə RT məlumat yayıb. Məlumata görə iki pilotsuz uçuş aparatı Kremlə yönəldilib. Hərbiçilər və xüsusi təyinatlar tərəfindən radar döyüş sistemlərinin tədbiqi ilə vaxtında görülmüş tədbirlər nəticəsində pilotsuz uçuş aparatları sıradan çıxarılıb. Kremlindən bildiriblər ki, pilotsuz uçuş aparatlarının vurulması zamanı parçalarının səpələnməsi nəticəsində ölən və maddi ziyan olmayıb. Rusiyanın prezident iqamətgahına hücum planlaşdırılan terror aktı kimi qiymətləndirilib. Son məlumata görə Vladimir Putinin iş qrafiki dəyişməyib, həmişəki kimi davam edir.